Salam əziz və hörmətli izləyicilər, hər kəs xoş gördük, hər kəsin günü uğurlu olsun inşallah. 6 mart 2024-cü il. Gördüyünüz bu yanı balalı dügə mal satılır. Mal sahib dediyinə görə birinci qarına 2 aydı doğub, altındakı bala gördüyünüz kimi dişidir. Gün ərzində mal sahib dediyinə görə təmiz 6-7 litr arası süd verir. Buyurun, baxın dəyərli izləyicilər, qiymətin 1900 manata deyir. Real alıcı olsa aşağı yeri var. Deməli, mal sahib dediyinə görə birinci qarına 2 aydı doğub, altındakı bala dişidir. Gün ərzində 6-7 litr arası təmiz süd verir. Qiymətin 1900 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Hər kəsə öncədən təşəkkür edirəm.